Etrafımızda olan bütün canlı ve cansız varlıkların adı var. Bu sözlere ad bildiren sözler deyilir. Ad bildiren sözler insana ait oldukta kim sualına cevap verir? Mesela şagird kim? Hekim kim? Diğer canlı ve cansız varlıkların adını bildirdikdə isə nə sualına cevap verir? Mesela keçi nə, top nə? Yer adı bildirdikdə isə hara sualına cevap verir? Mesela Bakı hara, küçə hara? Əlamət bildirən sözlər. Ətrafımızda gördüyümüz canlı və cansız varlıqların adı olduğu kimi əlaməti də var. Bu sözlərə əlamət bildirən sözlər deyilir. Əlamət bildirən sözlər necə, nə cür, hansı suallar birinə cavab verir. Məsələn, şirin biber. Necə biber? Şirin biber. Qırmızı maşın. Nə cür maşın? Qırmızı maşın. Çalışqan şagird. Hansı şagird? Çalışqan şagird. Ətrafdakı canlı və cansız varlıqları hər birinin adı olduğu kimi əlamətləri vardır. Belə sözlərə əlamət bildirən sözlər deyil. Əlamət bildirən sözlər necə, necə, amma sualına cavab verir. Hərəkət bildirən sözlər varlığın hərəkətini bildirən sözlərdir. Ətrafımızda baş verən hadisələri biz hərəkət bildirən sözlər vasitəsilə ifadə edirik. Hərəkət bildirən sözlər nə etdi, nə edir, nə edəcək suallarının birinə cavab verir. Yazdı, nə etdi, yazacaq, nə edəcək, yazır, nə edir.